Ukraynanın Odessa şəhərində əslən Azərbaycanın Göyçə rayonundan olan İbrahim İbrahimov özünə məxsus restoranda yerli sakinlərə humanitar yardım məqsədi ilə yemək paylayıb. O qeyd edir ki, bugünkü yardım aksiyasından 80-ə yaxın vətəndaş yararlanıb. Qeyd edək ki, bu soydaşımızın ilk təşəbbüsü deyil və dediyinə görə gələn həftə yenə təkrarlanacaq. Təfərrüatlar video reportajda. Bugün növbəti dəfə İbrahim bəy Odessa şəhərində təqaüdçülərə, əlillərə, imkansız ailələrə növbəti humanitar aksiya təşkil etmişdi, onları qidalandırdı. İbrahim bəy, bugün təxminən nə qədər adam gəlmişdi sizin tədbirinizə? Mənim haradasa bir 80-ə yaxın adam gəlmişdi. 80-ə yaxın adam gəlmişdi. 80-ə yaxın iştirakçı oldu. Menüda nə vardı əsas bəy? Menüda pulov idi, Первый суп idi, bir də salat idi. Növbəti inşallah gələn həftə, yenə gələn həftə.